Tarix boyunca mədəniyyətin beşiği olarak kabul edilen Avropalıların din uğrunda etdikleri qırğınlar ve sebep oldukları felaketler bugün unutturulmağa çalışılır. 1212-ci ildə Hristiyan Avropasının səbəb olduğu dünyanın ən böyük uşaq qırğını olan uşaqların səlib yürüşü tarixin ən dəhşətli hadisələrindəndir. Belə ki, 50 min uşaq Katolik kilisəsi tərəfindən göz görə görə ölümə göndərildi. Avropa, Xaçlıların 11-ci əsrdə 1-ci səlib yürüşü nəticəsində ələ keçirdikləri Qüdsün 1187-ci ildə Səlahəddin Əyyubi əmrindəki İslam ordusu tərəfindən geri alınması nəticəsində böyük təəccüb yaşayır və müqəddəs torpaqları geri alabilmənin xəyallarını qururdular. Təşkil edilən səlib yürüşlərindən bir nəticə alınmamasına baxmayaraq, papalar, kralları və imperatorları durmadan yeni bir savaşa qatılmağa təşviq edirdilər. Kənd-kənd gəzən keşişlər şərq ölkələrinin zənginliklərindən bəhs edir, Qüds geri alınarsa bu savaşa qatılanlara cənnəti vəd edirdilər. Bu çağırışlar yetişkinlərlə birlikdə uşaqlara da təsir edir və küçələrindən balla süd axan şərq dünyası uşaqların yuxusuna girirdi. Bunun nəticəsində də 1212-ci ildə Katolik kilisəsi tərəfindən müsəlmanlara qarşı təhrik edilən xalqın, xüsusilə gənc uşaqların uşaq səlib yürüşləri ortaya çıxdı. Uşaqların səlib yürüşü təşkilatçılığından xəbərdar olan Papa bunun Avropa miqyasında kilisənin gücünü artıra biləcəyi düşüncəsi ilə dəstək verdi. Bu səfərə uşaqların cəlb edilməsinin bir səbəbi də o vaxt müsəlman dünyasının xristiyanlar qarşısında məğlubiyyətləri, günahlarının qarşılığında Tanrının bir cəzası olaraq dəyərləndirilmələridir. Dindar xristiyanlar arasında hakim olan düşüncəyə görə günahkar böyüklər Qüdsü xilas edə bilməmişlər və edə bilməyəcəkdilər. Bu müqəddəs işi ancaq mələklər qədər saf və günahsız olan uşaqlar görə biləcəkdi. Saf, günaha bulaşmamış uşaqlarla səfərə gedərlərsə, müqəddəs torpaqları almaq üçün Tanrı uşaqların arzusunu geri çevirə bilməyəcəkdi və beləcə müqəddəs torpaqlar geri alınacaqdı. Uşaqlardan təşkil edilən qoşunun heç bir silahı yox idi. Onların ruhu və qəlbi təmiz olduğu üçün İsa'ya olan sevgiləri yeganə güçləri idi. Yaşlı zəvvarların qarşısını kəsən müsəlmanlar məhv olacaq və Tanrının tabutu xilas olacaqdı. Bu xəyallardan təsirlənən uşaqlardan biri Fransada yaşayan 12 yaşlı Etienne adında oxuma yazma bilən çobanlıq edən bir uşaq idi. Etienne Həzrət İsa'nın görünərək onu uşaqları səlib yürüşünə çağırmaqla vəzifələndirdiyini, hətta ona krala verməsi üçün bir məktub verdiyi iddiası ilə çıxış edir. Məktubu Həzrəti İsa göndərmiş, Fələstinə gedib Qüdsü xilas et, sən bu iş üçün seçildin deyə yazmışdı. Etienne Fransa kralına qədər çatmağı da bacardı. Əvvəlcə uşağın dediklərinə fikir verməyən kral Filip, daha sonra təşkil etməyi düşündüyü səlib yürüşü üçün xalqı hərəkətə keçirmək adına müqəddəs torpaqlara doğru bir uşaq səlib yürüşünə icazə verdi. Etienne kənd-kənd gəzib, moizələr edərək, dənizin uşaqların qarşısında ikiyə ayrılıb, onlara yol verəcəyini və rahatlıqla Qüdsə çatıb müqəddəs şəhəri xilas edəcəklərini, böyüklərin bacara bilmədiyi bu işi uşaqların bacaracağını deyib, uşaqları səlib yürüşünə dəvət etdi. Bir çox uşaq, hətta böyüklər belə natiqlik qabiliyyətinə sahib bu uşaqdan təsirləndi. Beləcə iyunun sonunda Vandom şəhərində ən böyükləri 12 yaşında olan 30 min uşaq yarışmışdı. Aralarında sırf ata-anaları tərəfindən göndərilmiş kasıb kəndli uşaqlarından başqa, evlərindən qaçaraq gələn zadəgan sinfə mənsub bəzi uşaqlar, qızlar, gənclər, hətta bəzi yaşlı keşişlər də vardı. Bu uşaqlar Marsel'e doğru yola düşdülər. Amma yay mövsümü həmişəkindən daha isti keçirdi və quraqlıq başlamışdı. Buna görə də yol boyunca yürüyüş vaxtı kifayət qədər qida və su tapmaqda çətinlik çəkdilər. Uşaqların bir çoxu aclıq və susuzluqda yollarda tələf oldu. Sonda ancaq kiçik bir qrup Marsel'e çata bildi. Amma onları da burada xəyal qırıqlığı gözləyirdi. Gözlədikləri möcüzə gerçəkləşməmiş, dəniz iki yerə ayrılmamışdı. Bundan sonra uşaqların bir çoxu aldadıldıqlarına inanıb, bu maceraya son verərək ölkələrinə geri qayıtmağın daha doğru olacağına qərar verdilər. Geridə qalan əksəriyyət isə iki Marselli tacirin onları pulsuz olaraq Fələstinə aparmağı təklif etməsindən sonra gəmilərə minib dənizlə getdilər. Həmin uşaqların aqibəti ilə bağlı illərlə heç bir xəbər alınmadı. Ancaq 18 il sonra
Geri qayıda bilən uşaqlardan birinin dediklərinə görə, bu uşaqları aparan gəmi dənizə getdikdən bir neçə gün sonra fırtına olmuş, gəmilərdən ikisi Sardinya adası yaxınlığında qəzaya uğrayaraq parçalanmış və içindəki bütün uşaqlar boğulmuşdu. Sağ qalan digər 5 gəmidəki uşaqlar isə tacirlər tərəfindən bazarlara aparılıb, orada qul kimi satılmışdı. Eyni vaxtlarda Almaniyada da Nikolas adında 14 yaşlı bir uşaq ortaya çıxaraq özünü Tanrının elçisi adlandırdı və növbəti xaç yürüşünün başladığını elan etdi. O yuxusunda bir mələyin gəldiyini, müqəddəs xristiyan məzarlarını müsəlmanların əlindən xilas etməsini istədiyini demişdi. Mələyin ona möcüzə olaraq dənizi yarma istedadı verdiyini və ordusunun Aralıq dənizi sahillərinə çatdığı zaman bir möcüzə ilə dənizin yarılaraq ona Fələstinə qədər getmə imkanı veriləcəyini demişdi. Başqa bir məsələ isə onun özü və ordusu müsəlmanları dinlərindən qoparıb xristianlığı qəbul etdirmə bacarıqlarının olduğu idi. Bir neçə həftə ərzində onun ətrafında xaçlı səfərinə çıxmaq üçün bir çox uşaq toplandı. Nikolasın liderliyində 20 min uşaq çətin hava şəraiti, aclıq, susuzluq kimi çətinliklərlə boğuşaraq İtaliya sahillərinə doğru yola çıxdılar. Keçdikləri yollarda kəndlilər onların bu yürüyüşünə dəstək vermişdilər, amma quraq keçən mövsüm səbəbiylə doya bilmələri üçün ərzaq təşkil edə bilməmişdilər. Eyni zamanda keçici xəstəliklər qorxusundan böyük qrupların kəndlərinə girməsinə də icazə verməmişdilər. Beləcə 20 min uşaqdan 13 mini yollarda tələf oldu. Qalan 7 min uşaq İtaliyaya gəldikdə Nikolasın möcüzəsini gerçəkləşdirməsini gözlədilər. Ancaq uşaq lider heç cür dənizi yarmağı bacarmadı. Günlərlə gözlədilər, hər gün yenidən yoxladılar, amma olmadı. Bir neçə yüz uşaq isə Romaya çatdı. Burada başqa bir dəhşət onları gözləyirdi. Papa zəvvarları danladı və evə qayıtmağı əmr etdi. Nəticədə bəzi uşaqlardan başqa ordunun əksəriyyəti İtaliyada qalmağı üstün tutdu. Bir neçə il sonra cəmi bir neçə uşaq Almaniyaya qayıtdı. İtaliyada qalanların aqibəti isə kifayət qədər acınacaqlı oldu.